Bugünkü rubrikamız Azərbaycan Arfa İfaçılığı Məktəbinin yaradıcısı Aida Abdullayeva'ya həsr olunur. Görkəmli musiqiçi, Azərbaycanın əməkdar artisti, Azərbaycan Arfa İfaçılığı Məktəbinin yaradıcısı Aida Abdullayeva 1922-ci il aprelin 13-də Bakı şəhərində anadan olub. Orta məktəbi bitirdikdən sonra Aida Azərbaycan Xalq Komissarları Soveti yanında İncəsənət İşləri İdarəsi tərəfindən ali musiqi təhsili almaq üçün Moskva Dövlət Konservatoriyasına göndərilib. 1941-ci ildə Aida Abdullayeva Bakıya qayıdır və Opera və Balet Teatrının orkestrində çalışır. Müharibə zamanı ailəsi ilə birlikdə Qazaxıstana sürgün edilən Aida 1943-cü ildə dahi bəstəkar Üzeyir Hacıbəylinin təşəbbüsü ilə vətənə dönür və Bakı Dövlət Konservatoriyasına bərpa olunaraq Radio Komitənin simfonik orkestrində çalışır. 1944-cü ildə Aida Abdullayeva yenidən Moskva Konservatoriyasında Professor Kseniya Erdelinin sinfində təhsilini davam etdirir. Bu təhsil ocağını 1949-cu ildə bitirdikdən sonra Aida Abdullayeva Azərbaycan Dövlət Konservatoriyasında Arfa sinfinə rəhbərlik etməyə başlayır. Burada işlədiyi illər ərzində o, Respublikamızda eləcə də xaricdə fəaliyyət göstərən simfonik orkestrlər üçün bir çox arfa ifaçısı hazırlayıb. Onun təşəbbüsü ilə 1969-cu ildə Asəf Zeynallı, 1978-ci ildə isə Sumqayıt Musiqi Məktəblərində arfa sinifi açılıb. Dəfələrlə arfaçıların beynəlxalq müsabiqələrində münsiflər heyətinin üzvü olan Aida, 1972-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına, həmçinin fərdi prezident təqaüdünə layiq görülüb. Gözəl insan və istedadlı musiqiçi Aida Abdullayevanın əziz xatirəsi xalqımızın qəlbində daim yaşayacaq.